Milli qəhrəman Tahir Həsənovun anası, Azərbaycan Milli Qəhrəman Ailələrinin Sosial Müdafiəsi İctimai Birliyinin sədri Qalibə Budağova Haqq Ədalət Partiyası adlı təşkilatla bağlı adının hallanmasına etiraz edib. Budağova barəsində yayılan məlumatları təkzib edib. Mənim adımı yeni yaradılan Haqq Ədalət Partiyası Təşkilat Komitəsinin üzvü kimi hallandırıblar. Mən Qalibə Budağova heç bir partiyanın və heç bir partiyanın təşkilat komitəsinin üzvü deyiləm. Mən uzun müddətdir ki, xəstəyəm və müalicə altında olduğum üçün heç evdən belə çıxa bilmirəm. Xahiş edirəm, mənim adımı heç bir partiya üzvlüyü ilə hallandırmasınlar. Xatırladaq ki, sabiq Səhiyyə Naziri Əli İnsanov Haqq və Ədalət Partiyası yaratmaqla bağlı təşəbbüs irəli sürüb və Qalibə Budağovanın da həmin partiyanın təşkilat komitəsinin üzvü olduğunu bəyan edib. Oktay Gülalıyevin durumu ağır olaraq qalır. Birinci dərəcəli ağır komadadır. Səhətində hələ heç bir irəliləyiş yoxdur. Həkimlər artıq onu palataya köçürüblər. Bu barədə hüquq müdafiəçisinin həyat yoldaşı Firuzə Gülalıyeva bildirib. Hüquq müdafiəçisi Oktay Gülalıyev oktyabrın 29-unda Bakıda avtomobil vurduqdan sonra ağır kəllə-beyin travması alıb. Həkimlər beyninə qansızma diaqnozu qoyublar. Noyabrın 19-unda hüquq müdafiəçisi İstanbulda yerləşən Amerikan xəstəxanasına köçürülüb. Noyabrın 22-sində onun beynində növbəti neyrocərrahiyyə əməliyyatı aparılıb. Bundan sonra da səhhətində irəliləyiş qeydə alınmayıb. Firuzə Gülalıyevanın sözlərinə görə, Amerikan xəstəxanasının həkimləri də Oktay Gülalıyevin səhhəti ilə bağlı hələ bir proqnoz vermir. Deyirlər ki, Azərbaycanda cərrahi əməliyyat son durumda edilib, başında zədələr var. Həkimlərin özü də nə olacağını bilmir. O, Heydər Əliyev fondunun Amerikan xəstəxanasının xərclərini yalnız 20 gün ödəyəcəyini bildirib. Oktay Avrasiya xəstəxanasından Amerikan xəstəxanasına köçürüləndə Heydər Əliyev fondunun nümayəndəsi bu xəstəxanada xərcləri yalnız 20 gün qarşılayacağı barədə bizdən yazılı xəbərdarlıq götürdü. Onlar 20 gündən sonra Oktayı Azərbaycana qaytaracaqlarını bildiriblər. İndi 11 günümüz qalıb deyə o qeyd edib. Prezident İlham Əliyevin tapşırığı ilə baş nazir və müvafiq qurumların rəhbərləri Bibiheybətdəki sürüşmə zonasına baxış keçiriblər. Bunu Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov bildirib. Artıq müvafiq qurumlara zəruri ilkin tapşırıqlar verilib. Təxirəsalınmaz tədbirlərin görülməsi və gələcəkdə bir daha təkrarlanmaması üçün prosesə ciddi xarici və yerli mütəxəssislər cəlb edilib. Mütəxəssislərin vəziyyəti dərindən təhlilindən sonra qısa müddət ərzində bərpanın hansı istiqamətdə aparılacağı haqqında qərar qəbul ediləcəyi deyə Məmmədov vurğulayıb. Qeyd edək ki, noyabrın 24-ü axşam saatlarında paytaxtın Bibiheybət ərazisində sürüşmə baş verib. Sürüşmə ilə əlaqədar olaraq Bibiheybət məscidindən paytaxt istiqamətinə yeni yolda hərəkət dayandırılıb. Hadisə nəticəsində yolun asfalt qatı dağılıb, uçqunun 80-100 metr ərazinə əhatə etdiyi bildirilib. Sürüşmə baş verən ərazinin yaxınlığında küçədə hərəkətsiz vəziyyətdə olan Mercedes markalı avtomobil uçqunun altında qalıb. Ukraynanın paytaxtı Kiyev şəhərində Guamın Parlament Assambleyasının siyasi məsələlər və regional təhlükəsizlik, ticarət və iqtisadi, elm, təhsil, mədəniyyət və idman komitələrinin iclasları keçirilib. İclasda Azərbaycanın Milli Məclisin deputatları Azər Kərimli, Əli Mənsimli və Parlamentin Beynəlxalq Əlaqələr Şöbəsinin müdiri müavini Rüstəm Mahmudov təmsil ediblər. Azərbaycanlı deputatlar komitə iclaslarında müxtəlif təkliflərlə çıxış ediblər. Azərbaycanın Guam Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri deputat Azər Kərimli Siyasi Məsələlər və Regional Təhlükəsizlik Komitəsinin iclasında çıxışı zamanı bildirib ki, Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanın işğal olunmuş ərazisindən dərhal çıxarılmasına dair BMT Təhlükəsizlik Şurasının qəbul etdiyi 4 qətnamə bugünə kimi icra edilmir. Ermənistanın qeyri-konstruktiv mövqeyi nəticəsində Dağlıq Qarabağ problemi hələ də öz ədalətlik həllini tapmır. Dağlıq Qarabağ münaqişəsinin yalnız Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həlli mümkündür. Deputat Ermənistanın baş naziri Nikol Paşinyanın son təxribat xarakterli bəyanatını da xatırladıb. Bu bəyanat regionda münaqişəni alovlandırmağa hesablanıb. Azərbaycan dövləti heç vaxt iş...
Azərbaycan dövləti heç vaxt işğal faktı ilə razılaşmayacaq deyə o bildirib. Paytaxtın Bibi Heybət məscidi yaxınlığından keçən magistral yolun çökməsi həmin istiqamətdə yaşayan sakinləri marşrutsuz qoyub. Artıq 3 gündür ki, ictimai nəqliyyatdan istifadə edə bilməyən jurnalist binalarının sakinləri mətbuat vasitəsilə Bakı Nəqliyyat Agentliyinə müraciət ünvanlayıblar. Müraciətdə bildirilir ki, Səbail rayonu Yeni Salyan yolu 22-də yaşayan 410 mənzildən ibarət jurnalist binalarının, həmçinin həmin küçədə Yeni Azərbaycan Partiyasının əməkdaşlarının da yaşadıqları Kristal Abşeron binalarının sakinləri Bibi Heybət yolundakı sürüşmə və aşınmadan sonra yaşadıqları ərazidən keçən yeganə marşrut olan 125 saylı avtobusdan istifadə edə bilmirlər. Adı çəkilən binaların sakinləri adından Bakı Nəqliyyat Agentliyinə müraciət edərək bildirmək istəyirik ki, aramızda yaşayanların çoxunun şəxsi avtomobili yoxdur. Bina sakinlərinin övladları buradakı dayanacaqdan istifadə etməklə məktəbə gedib gəlirdilər. Bundan başqa, həm də sakinlərin arasında yaşlı adamlar var ki, onlar da daim avtobus xidmətindən istifadə edirdilər. 6 ay bundan əvvəl çəkilən Bayıl yamacındakı yolun uçması səbəbindən bizim ərazidə yaşayan sakinlər yenə də əlacsız vəziyyətdə qalıblar. Binanın sakinləri Bakı Nəqliyyat Agentliyinə müraciət edərək xahiş edir ki, təcili surətdə bizim yaşadığımız əraziyə marşrut xətti təyin edilsin. Həmin marşrut Ali Neft Məktəbinin yanına gedib, arxa yolla 20-ci sahədən dönə bilər deyə müraciətdə bildirilir.